Atam tar çalırdı, o gözəl tarını. Sevə-sevə onu, tarının səsini dinləyirdim. O tarı dinləyəndə məndə həvəs yarandı. Gözəl o günlər, gözəl o günlər. Mən o günlər heç də unuda bilmirəm. Balaca-balaca körpə uşaqlardıq. Həmi səsimizlə, həmi mal otarmaqla, yəni ailəmizi də dolandıra bilirdik. Onda gözəl yaşamaq vardı, həddindən artıq. İnandırım ki, mənim atam, yəni bizim sənətdə oxumağımıza da xeyir dua verən mənim atam Şirinov Məmməd oldu. Elədir. Sənin Məmmədin mənim də atamdır, elə deyil mi? Allah rəhmət eləsin. Allah rəhmət eləsin, torpağı beşdi olsun. Mən ağlamaq tutur. Yəni o gözəl günləri hər zaman mən yada salıram. Onda bizdə kolxoz var idi. O kolxozda deməli biz balaca şagirdlər idik. Gedirdik ot yığırdıq, kartofların dibini yığırdıq. Ey gözəl o günləri. Sənətimi davam eləmək üçün Bakı şəhərinə getdim. Ora getdim. Mən atamla getdim, orada məni atam apardı Asəf Zeynalın adına Bakı Musiqi Məktəbinə. Elədir. Orada məni atam Seyid Şunskinin yanına apardı. Seyid müəllimə dedi ki, Seyid müəllim, mənim qızımın səsi var. Amma mən bilmirəm, var, yoxdur. Mən özüm eşitməmişəm, onu dinləməmişəm. Seyid müəllim mənə soruşdu ki, qızım nə oxuya bilərsən? Dedim, müəllim, Qarabağ şikəstəsi oxuyuram. Doğrudan da Kamil müəllim Qarabağ şikəstəsini çaldı, mən oxudum. Oxuyanda Əhməd Başxanov da orada idi. Dedim, Məmməd müəllim, sənin qızının gözəl səsi var. Azərbaycanda bir çox müğənnilər, sənətkarların sənətə gəlməsi mənim adımla bağlıdır. Mən onlarda istedad hiss eləmişəm, başarıq hiss eləmişəm. Onların səsləri məni heyran edib, valeh edib. Onun üçün də mən elə bir istedadların sənətə gəlməsində fəal iştirak eləmişəm. Onlardan biri də Raziyə Şirinovadır. Raziyə Şirinovanı operaya mən gətirmişəm. O vaxtı
72-ci, 73-cü illər idi. Mənim Gəlin Qayası operam hazırlanırdı. Həmən bu operada yaxşı bir səsli qız lazım idi. Mənim çox xoşuma gəldi onun ifası. Raziya Şirinovanın çox gözəl səsi var. Onun səsinin tembri elədir ki, o orkestrlə, məsələ, biz meşq eləyəndə onun səsi orkestri yarıb gedirdi. Arxa sıralarda oturanlar da Raziya Şirinovanın səsini eşidirdilər. Onun operada çıxış eləmək çox çətindir. Burada həm obraz yaratmaq lazımdır, həm də oxumaq lazımdır. Raziya Şirinova həm mənim operamda gözəl oxuyurdu, həm də gözəl obrazı yaradırdı. Mən Raziya Şirinovaya həmişə xeyrxah münasibət bəsləmişəm. Onda yaradıcılıq görmüşəm. O həm də gözəl anadır, ailə başçısıdır. Onun 3 evladı var. Mən arzu eləyirəm ki, Raziya Şirinova həyatda doyunca yaşasın. Bizim sənət aləmində daha da püxtələşsin, işləsin. Musiqi partiyalarını təzə-təzə operalarda ifa eləsin, yaşasın. Mən ona uğurlar arzu eləyirəm. Saadet arzulayıram. Qafında olan Gəlin Qayası operası da mən tutu rolunda oynadım. Uşaqların da balaca idi, köhrə yaşlı idi. Onlar da gəlib zalda əyləşirdi balaca yaşlı olmağına baxmayaraq.
Sən Ərəb zəngini oynayanda, Allah ilk dəfə oynayanda Samir alacaqdı da, ya sevincidir, qayğı, hansı, deyildi babadan qorxuram. Çünki o səhnədə ki, səni gördülər qorxunucla vuruşanda, deyirəm indi mama evə, dedim mama da evə gələcək, deyirdi, yox mama deyir, qorxuram mamadan, o uşaqlar da. Yox, doğrudan da qorxurdular, elə məndən qorxurdular ki, bu uşaqlar. Abalam. Deyirdi, ana, bir də çaşıb bizi də vurarsan. Bax burada. Rəhmətli Xan Şüşünski. Allah rəhmət eləsin, gözəl insan. Mənə çağır dedi ki, dedi oğlum dedi, ondan müğayət ol deyir. Çox gözəl səsi var, əsr opera səsi var ondan. Rəhmətli Həbib Bayramov mən. Bax, sən burada oxudun, hansı manidə ay Allah? Dilincan incidəndir. Hə, dilincan incidəndir. Sonra bir dənə manı oxudun, orada Şahnaz oxudun. Hə, Şahnaz oxudun, Əhməd müəllim dedi ki, Hədə çal da, arvadı qas burda oxumayanda, harada oxudacaqsan, buddum və elə oldu. Başladım bir şahnaz çalmağa. Mən şahnaz çalanda Raziyə bir oxumaq oxudu. Bir oxumaq oxudu. Əhməd müəllimdən tərəf açıldı. Deyir, valla kimin belə yoldaşı olsaydı, hamı belə oxuyacaq. Belə kukla kimi oğlanını çalırsan da oxusun. Raziyə xanım, sənin şahnazından yoxdur. Sənin adını qoyacaq, şahnaz Raziyə. Onda tələbəydim, Asəf Zeynalıda. Azər müəllim də çox zarafasıdır, dedi Əhməd müəllim, o Ərəb zəngi Raziyədir. Thank you.
bir günündə biz qastrola çıxmışdıq, Naxçıvana getmişdik. Naxçıvana gedəndə orada bir kənd var idi. Deməli, orada Allah rəhmət eləsin, Nazakət Məmmədova idi, Tərənə Vəlizadə idi, Maxruh Muradova idi. Biz getdik orada konsert oxumağa. Gördük orada dəyənək əlində, möcüzədir, dəyənək əlində adamlar durub zalda. Biz dedik, ya bu çobanlar burada nə gəzir? Dedilər, yox, çobanlar deyir. Dedilər ki, radioda mikrofon, televizorda mikrofon. Burada bir müğənni mikrofonla oxusa, bu dəyənəklər onun başında sınacaq. Mənim verdilər qabağa, mən oxudum. Bax, ondan da konsertimiz yaxşı keçdi. Biz inan ki, aylarla, illərlə, gecə və gündüz biz qastrol səfərlərinə çıxırdıq. 1998-ci ildə bütün türk dilli xalqların İstanbulda opera sənətçilərini ora dəvət eləmişdilər. Həmin o dəvətdən mən də vardım. Mən o dəvətlə getdim ora. Orada medala layiq görüldüm. Bir gün bulalım, hamus hemen.
Düşsemmişem ablam, düşsemmişem ablam, bir de sevmey olar mı? Bir ürekte anam kurban, bir ürekte anam kurban, iki sevgi olar mı? Gören gözlerim